Hava şəraiti yenidən dəyişəcək. Bu barədə Reallan Milli Hidrometeorologiya Xidmətinin proqnozlar bürosundan məlumat verildi. Məlumata əsasən ülkə ərazisində güclü küləyin əsəcəyi proqnozlaşdırılır. An 29-u axşam və 30-unda bölgələrdə hava şəraitinin ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Mülayim qərb küləyinin ara bir güclənəcəyi gözlənilir. Və havanın temperaturu aran rayonlarında gündüz 7-10 dərəcə, dağlıq ərazilərdə isə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti gözlənilir. Bakıda və Abşeron yarımadasında isə mülayim cənub qərb küləyinin an 29-unda şimal qərb küləyi ilə əvəz olunacaq və ara bir küləyin sürətinin güclənəcəyi gözlənilir. Eyni zamanda hava şəraiti dəyişkən buludlu, əsasən yağmursuz, lakin ayın 30-unda ara bir yağış yağacağı gözlənilir və havanın temperaturu gündüz saatlarında 7-10 dərəcə isti gözlənilir.